xoş gəldiniz oyunumun. Bu evi sizin üçün Minecraft-ın yəni ikincisini çəkirəm. Az sürətlə gəzəm. Oradan və buradan da rahatlaşacağım. Evi de sizin nədədir göstərmişdim. Sizə bir nə nəsə bir. Oran mutfaqda. Və kanalın qısamıdır. Nəsə dostlar, bu videomu da bitirirəm. Abunə olmanı istəyirsə bax göndərin dostlar. Görüşənə qədər sağ olun. Bəla. Aha, bura şey qoymamışdım. Ha. Nəsə dostlar, sağ olun. Kanalıma da abunə olmanı unutmayın. Oyun. Quzu yat burada tam. İkinci videomu da çəkəcəm. Azlar baxın dostlar. Pəncərəli. Orada da özür. Nəysə dostlar, kanalıma abunə olmayı unutmayın. Görüşənə qədər dostlar. Sağ olun.